Gözəl insanlar, bir daha salam, hər vaxtınız xeyir. Mübtəda xəbər uzlaşması, subject, verb, agreement. Birinci testdən başlayaq. 31 yoxsa 33 yenə testi. Okey. İndi diqqətlə baxın. Diqqətlə baxın. Cəmdədir. Özə video izahda, dərsin video izahını dedim. Cəmdədir, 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 təkdədir. Cavab nədir? E variantı. Yəni, belə testlər düşür. Bura xəbərdirsə, bura qədər mübtədadır. Mübtədanın içində söz önü varsa, söz önünün əvvələ baxın. Trip. Trip səyahət deməkdir. Təkdir. Təkin də xəbəri tək olur. Bunların dərsdə soruşacağım, izahını verəsiniz, tərcümədə eləyəsiniz. Ona görə mənim tərcümələrimə də fikir verin. Bu xəbərdirsə, bura qədər mübtədadır. Mübtədanın içində söz önü olduğuna görə söz önünün əvvələ baxın. Answer tək olduğuna görə xəbər də təkdir. Və yaxud belə eləyin, cəm xəbər, cəm xəbər, cəm xəbər, cəm xəbər, tək xəbər. Cavab nədir? Tək xəbər, yəni C. Bəs müəllim, mən hardan bilim mövzu budur, mübtəda xəbər. Variantda is, was, has, does, are, were, have, do, fail, fail, görürsənsə, deməli mübtəda xəbər uzlaşmasından danışırıq. Zeri-zera tipli cümlələrdə biz nə dedik? Dedik ki, ilk, özündən sonra gələn ilk isimlə xəbər uzlaşır. A market, təkdir. Cəm, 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 4 cəm, 1 tək. Onsuz da cavab bu olası idi. A. Ənd olanda ata və ana hara baxırıq? Cəmə baxırıq. Tək, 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 have yadda saxlayın. Burada da bini yox. Digər variantlarda to be varsa, have həzərdə də bin verməlidir. Yadda saxlayın. Nəysə, biz də bunu seçirik. Bir də söz önü, birdən çox söz önü olanda həmişə birinci söz önüyə takılın. Zera ifadələrində, cümlələrində ilk isim nədirsə xəbər oyuna uzlaşır. Cəm, cəm, cəm. To be-nin formalarda görürsünüz. Biz indicə bir cümlə işlədik. To be-nin formalı olanda have, has, had-lə yadda saxlayın bin verirsiniz. Necə ki will-da be verirsiniz, have, has-had-də də bin verirsiniz. Nəysə is there, there is var, is there var sual verir. C variantı. Eyni şeydir. A canteen təkdədir. Cəm, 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 cəm. Tək. Mən gözləyirəm imtihana düşsün bunlardan. My relatives cəmdədir. Tək, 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 cəm. 4 tək, 1 cəm. Cavab B-dir. Ya 9-lara ya da 11-lərə gözləyirəm bu şəkildə düşsün. Sonra mən deyinə qayıdıb gələcək sonsda. Mübtəda cəmdədirsə xəbər tək ola bilməz, cəm olacaq D variantı. Don't sleep, yatmır gündüzlər. Swimming and skating 2 dənədir əndə görə. Ona görə xəbər həmişə olmalıdır, cəm olmaz. Zaten tək, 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 tək. Bir dənə cəm B variantıdır. Zeri-zerada nə dedik? Dedik xəbər, bura xəbərdir. Xəbər özünə sonra gələn ilk isimlə uzlaşır. O da cəmdədir. Tək, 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 cəm. Zaten 4 tək, 1 cəm, cavab cəm eləyir. Tək, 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 tək. 4 tək, 1 cəm, cavab cəm eləyir. Ya da əndə görə. Ənd sayılmayan isimləri də ayırsa, sayılan isimləri də ayırsa, təki də ayırsa, cəmi də ayırsa, fəri yox. Mübtəda cəm sayıldığı üçün xəbər cəm olacaq. This furniture sayım isimlər tək olduğu üçün xəbər həmişə nə olur? Tək olur. A variantı. Və yaxud cəm, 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 bir dənə tək. Cavab təkdir. Cəm, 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 bir dənə tək. Cavab təkdir. İmtihanı belə düşübdür. Yenə düşəcəyini. Zera ilə hətta gözləyirəm sualda zətdə. Asad ofdan əvvələ də baxsaq yenə də təkdir. Söz öndən əvvələ baxsam cəmdir. Burada xəbər cəm olmalıdır. Tək, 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 4 tək, 1 cəm. Belə də yenə də cavab D çıxır. Gözü nə qədər sadə düşür. Mən sizə düşən şeylər verirəm. Düşməyən boş-boş şeylər. İlk isim cəmdə olduğuna görə bütün təkləri çıxıram. 4 tək, 1 cəm. Yenə də cavab cəmdir. Mübtədamız cəm olduğuna görə təkləri çıxıram. 1, 3, 1, 3, C variantı. Okey, ofdan əvvəl. Fikir versin, burada xəbər təkdir, gələm. Burada xəbər cəmdir. Deməli, mən birinci səhvdən tək, ikinci səhvdən cəm seçməliyim. D number'ın xəbəri tək olur, E number'ın xəbəri cəm olur. Bu düzdür. A. E number of-un xəbəri cəm olur, halbuki burada tək verib səhvdir. Onda bunu da çıxıram, bunu da çıxıram. A lot of the unemployed. O da işsizlər deməkdir, isimləşib. Yəni isimləşən sifətdə işsizlər cəm sayıldığı üçün xəbər burada nə olmalı idi? Cəm olmalı. Yəni ikinci səhvdə D number'ı gətirib bura versək,
The number xəbəri nə olur? Tək. Amma burada nə var? Cəm var. Deməli, bu da nədir? Səhvdir. Yəni də A-dır. Deməli, burada cavabların çıxma ehtimalını deyirəm sizə. 18-i. Elə eləyək görə cavab çıxmır. Will dedi ki, həm təklərlə uzlaşır, həm cəmlərlə. Bura yazıram. Bura yazam tək, xəbər, bura yazam cəmlər. Will, yəni 3, hər ikisindən də okeydir. Birinci təkləri ayıracam. Was təkdir, 2. Has təkdir, 4. Cavabı çıxma ehtimalını deyirəm. İndi cəmlərə baxaq. 1 cəmdir, 3 də zaten okeydir, 5 də cəmdir. Yəni, cavabın çıxma ehtimalı ya 2, 3, 4-dür, ya da 1, 3, 5-dir. Yəni, cavab ya C-dir, ya da E-dir. Burada xəbərdirsə, bu mübtədadır. Mübtəda içində söz önü olmadığına görə sonuncu sözə baxıram. Shop. O da tək olduğuna görə cəmləri çıxdım, qaldı nə? 2, 3, 4. Yəni, E variantı. Biraz məntiqinizi işlətsəz, testi günü, saatı, dəqiqəni yola vermək üçün yox, o testi elm durum. Yox, testi qəbul üçün, buraxılış imtahanı üçün öyrənin. Yəni, necə eləyə bilərəm mövzunu, testi ona görə öyrənin. Qəbula qədər də təkrar eləyin ki, yadınızda qalsın. Mübtəda budur. 2 isim yan-yana, ikinciyə baxıram. Ya bunu da o şəkildə eləyək. Təkləri seçirəm. 1, 4, 5. Cəmləri seçirəm. 2, 3, 4. 1, 4, 5 adında cavab yoxdur, amma 2, 3, 4 var. Deməli, cavab çıxacaq 2, 3, 4 E variantı. Və yaxud diskə baxıram. Cəmdədir. Təkləri çıxdım, yenə 2, 3, 4-dür. Eyni şey burada eləyək. Cavabın çıxma ehtimalı 1, 4 ya da 2, 3. İkisi də var. Onda baxıram. Aralarında sözün olmadığına görə. Bura baxıram. Cəmdir. Təklərə çıxdım. Qalıb 1, 4 D variantı. Eyni şey burada eləyək. Cavab 1, 2 ya da 3, 4 olmalıdır. İkisi də var. Aralarında sözün olmayan. Heç var yiyəliyə baxıb xəbər təyin eləməyin. Those bəli teachers'a aiddir. Amma xəbərlə uzlaşan sonuncu sözdür. Arada sözün olmayanın sonuncu sözü var. Method təkdir. Onda cəmlərə çıxılan 1, 2 qalır. A variantı. Actors performance təkdir. Xəbərdə nə olur? 2, 4. Tək. C variantı. Ofdan əvvələ bax. Copy təkdir. Xəbərdə nə olur? Tək. İndi qaydaya görə gedirəm. 1, 3. C variantı. Yəni biclik elədim, ciclik elədim. İndi də buyurun qaydaya görə. Ofdan əvvələ baxıram. Cəmdir. Xəbərdə nə olur? 1, 3. C variantı. Ofdan əvvələ baxıram. Təkdir. Xəbər nə olur? Tək. 1, 2. B variantı. And olduğuna görə çalışqanlıq və dürüstlük. Cəmdir. Təkləri çıxıran 1, 4. B variantı. Bir də bu şəkildə day vermirlər. Çox az nadir hallarda. O da versə A, B, C-dir. Yəni bu cümlələri gətirib bu şəkildə verər. Bax, heç bir müəllim bu şəkildə izah eləmir. Heç bir müəllim testdə nə formada, nə cür düşəcəyini demir, deyə bilmir, bacarmırlar. Onlar çox dərin, lazımsız şeylərə girirlər. Ona görə faydalanmırsınız, faydalanmaq da istəmirsiniz. Xəbəri birinci tutursunuz. Xəbər. Xəbərə qədər mübtəda var. 2 dənədir, əndə görə. Ona görə xəbər həmişə cəm olmalı. Yəni, bir düzdür. Bir olmayan variantlara çıxdım. 3 ilə 4-ün arasına qalam, 2-yə baxmıram. Zaten və ya is, yo, are olmalıdır. Scissors cəmdədir. His friends love. Əgər help kömək edir, xəbərdirsə, bu mübtədadır. Mübtəda içində sözün olmadığına görə sonuncuya baxın. Love təkdir deyə xəbərdə tək olur. 1, 3. Cavab nə oldu? B variantı. 4-ə baxın. Zeri-zera ifadələrində dedik ki, ilk ismə görə ya da ismi birləşməyə görə. İndi gətir mənlə orada dear-lə uzlaşdırmayın. Okay? Niyə dear-lə uzlaşdırmayın? Çünki dear-ın tracks-ləri deyir. Okay? Ayaq izləri. Söhbət düz bir dear-dən getmir də. Çünki qabağında heç nə vermədiyi üçün marallar demək. Təki cəmi eyni olan isim olduğuna görə. Maralların nəyinə baxın bura? Yəni, yiyəlikli ismi birləşmələrdə yiyəlikdən sonra həmişə isim gəlir, düzdür? Xəbərdə, bax, bu isimlə uzlaşır. Bunu yadda saxlayın. Yəni, tracks cəmdir, amma was təkdir. Yəni də qalır 1, 3. İndi bura baxın. The number of-un xəbəri tək olur, bu da cəmdir. A number of-un xəbəri cəm olur, düzdür. Yəni, 1-i çıxın, 3-ü götürün. Avtomatik C də səhvdir. 100 fans, 100, 1000, million, billion. Bunlar nədir? Cəm sayılır. Amma xəbər nədir? Təkdir. Yəni, fans cəmdədir.
Ofdan əvvəl use təkdir, xəbər də nədir? Təkdir. 3, 4, D variantı. Buradan gələ. Ofdan əvvəl jar təkdir, xəbər cəmdir. Some honey 2 dənə yan-yana ikinciyə baxın. Arada söz yox. Honey sayılmır, xəbər nə olmalıdır? Tək olmalıdır, amma burada cəm verir. Both ətdə xəbər həmişə cəm olmalıdır, amma burada təkdə verir. Zəradan sonra nə gəlir? Uzlaşdığı isim. There is tək, there are cəm. Burada big wheels. Wheels nədir? Wheels cəmdədir. Amma burada is verib, təkdir. There were, bu cəmcə deməli cəm gəlməli. Several jars, cəmdir, düzdür, A variantı. Ofdan əvvəl cəmdir, xəbər cəmdir, düzdür. A few members, bunu a number-dan qarışdırmayın. Members cəmdədir, xəbər təkdir. A number of-un xəbəri cəmdir, düzdür. 1, 3, C variantı. D number-ın da xəbəri tək olur, were cəmdədir, səhvdir. They are, ardan sonra cəm isim gəlməlidir, gəlib. B-dir. Some oil təkdir deyə xəbər də təkdir, düzdür. Ofdan əvvəl box təkdir, xəbər cəmdir. How many kilos'dur, qəbul sualıdır. Ofdan əvvəl kilos cəmdədir, xəbər təkdir, səhvdir. 1, 2, A variantı. Və sonuncudur, 32 dənə imiş. Burada yoxdur, 33 dənə, düzdür, 33. Ofdan əvvələ baxırıq. Lamps cəmdir, was xəbər təkdir. Ofdan əvvələ baxın, lamps cəmdir, xəbər cəmdir. Ofdan əvvəl kilos cəmdir, bu da qəbul sualıdır, xəbər cəmdir. Some more sugar. Sözün olmaları sugar-a baxıram, təkdir, xəbər təkdir. 2, 3. Bax, buna görə kökdən dəyişən, təki cəmin olan, həmişə cəmdə olan, isimlərin cəmlənmə forması is və s. Bunları əzbərləmək lazımdır. Və nəhayət, sports news. Aralarında söz olmadan görə buna baxıram. News sayılmır, ona görə tək olur, xəbər də təkdir, bir düzdür. A number of-un xəbəri tək olmalıdır. Sorry, a number of xəbər cəm olmalıdır. Ona görə səhvdir. 100 soldiers cəmdir. Xəbər cəm olmalıdır. Səhvdir. Both ətdə həmişə cəm olur. Düzdür. 1, 4 A variantı. Belə. Diqqətdən baxın. Asan mövzudur. Padarkadır. Həmişə düşür. Yazacağınızı ümid eləyirəm. Yazacağınıza hələlik sağ olun.